Hər vaxtımız xeyir əziz xanımlar, hər birinizi salamlayıram. Bugün podiumda stetlərimiz yeniləndi. Şalvarlı dəstlər zalından sizin üçün çəkilişlər aparıram və bu gözəlliklər sport stil dəstlər yer alıb birinci sıramızda və klassika sevərlər üçün həm ziyafətlərə, həm çıxışlara, həm də gündəlik iş üçün belə bir gözəl bizim şalvarlı klassik stildə gözəl dəstlərimiz yer alıb burada. Ölçü aralıqları 42-50, 50-60 ölçü olmaqla yanaşı, həm gündəlik, həm ziyafət üçün buradan zövqlü və dəbli seçimlər edə bilərsiniz. Xanımlar, hər birinizi dəvət edirəm. Bu bizim şalvarlı dəstlər zalıdır və yeni gələn bizim bu sırada gənc köylü xanımlarımız üçün pambıq cins dəstlər yer alıb. Dəstlər həm üçlü, həm ikili, pencəkli, koftalı belə bir gözəlliklər yer alıb. Hər birinizi dəvət edirəm. Əziz xanımlar, yeni bahar yaz kolleksiyasında stentlərimiz yenilənib və belə bir stent liniya ayırmışıq burada. Gözəl, qısa qol, koftalar, belə deyərdim, çeşit-çeşit koftalar yer alıb. Həm şalvarla, həm ətəklə, daha çox ətəklə uyğun olacaq. Və klassika olmazsa olmazımız bizim podiumun palazzo formasında enli şalvarlar bu liniyada yer alıb. Və ətəklər gəlib yaz-bahar üçün yay cins ətəklərdə pambıq cins effektində. Gözəlliklərlə doluyuq. Və bu sıralarda da tam indiki mövsümə uyğun yeni kolleksiyadan olan ətəklərimizi yer alıb. Bu ətəklərə uyğun bluzlar, koftalar, saruçkalar seçim edə bilərsiniz. Çox rahat belə bir konsept hazırlanıb burada ki, sizin üçün belə bir səliqəli şəkildə elə bax əlvizin altında buradan götürdünüz, burada da giyindiniz. Bax belə, bu zalımız, hansı ki bütün xanımların ən çox sevdiyi bir zonadır bura podiumda. Burada saroçkalar, gözəl belə bir köynəy modelləri, rəngarəng, al-əlvan, zövqlü seçimlər, pambıq köynəylər, dekorlu, dekorasiyalı modellər. Yanda başda rahat olacaq sizin üçün şalvarlar seçmək həmin bu gözəl köynəy modellərinə uyğun. Buradan zövqə istəyə uyğun, rənglərə uyğun, ölçüyə uyğun və təbii ki, proporsiyalara uyğun rəngarəng gözəlliklər seçəcəksiniz ki, mart-aprel-may ayları bu gözəlliklərdən zövq alaraq baharın yazın dadını çıxardacaqsınız podiumun bu gözəl geyimləri ilə. Odur ki, hər birinizi dəvət edirəm podiuma. Tez gəlin, məhsullar bitir həqiqətən. Sözün əsl mənasında ölçülər tez bitir, bu şedevrları yaxından görün. Növbəti postumda libaslar təqdim edəcəm, hansı ki don axtaran xanımlar. Yeni, bir-birindən gözəl 2024 Türkiyənin ən son kolleksiyası fevral ayında istehsal olunan gələn bu gözəl kolleksiyayla sizinləyik. 42-50 ölçülər, 50-60 ölçülər, dəbli gündəlik kokteyl libaslar belə bir sizlər üçün çəkirəm. Hamısı son gələn son kolleksiyadır və əldə etməyə tələsin. Çoxu son ədədlərdədir, çoxu yeni gəlib, ölçünüz bitmədən, buyurun, gəlin, bax belə sıralarla vitrinlərimizdən, yeni kolleksiyamızdan yararlanmağa hər birinizi dəvət edirəm. Al-əlvan kolleksiya rənglərdən diqqət yetirsəz ki, bahar əks olunub, sanki bu printlərin dizayner tərəfindən hazırlanmış belə bir gözəl libaslarında baharı yazı hiss edəcəksiniz, yolunuzu mütləq bizdən salın, əziz xanımlar. Yeni bir sıra yaratmışıq podiumda. Gördüyünüz bu orta sırada yeni mövsüm üçün vetrovkalar, pencəklər, qısa gödəkçələr, pambıq, cins, güpür, dantel və streç materiallarda növbə növ burada pencəklər, ceketlər, trençlər tapa biləcəksiniz. Ölçü aralıqlarda təbii ki 42-50, 50-60 ölçü aralığında yeni mövsüm yazda, baharda giyiləcək. Pencək, vitrovka, yağmurluq modellərlə yanaşı, uzun boy, trenç, jilet, gördüyünüz kimi yelek, daha sonra kardigan, daha sonra atqılar, hicablı xanımlarımıza özəl liniya və plaş axtaranlar üçün yeni növ plaşlar yer alıb. Bahar 2024-dür hər biri, yeni kolleksiya, hansı ki fevral, mart, aprel aylarında istifadə edəcəksiniz bu gözəllik. Növbəti zalımız isə ətəkli dəstlər zalıdır.
Burada jiletli ətəklər, pencəkli ətəklər, üçlü, ikili, kombinli ətəkli dəstlər yer alıb gündəlik iş üçün, kokteylə, çıxışlar üçün, banketə, yubileyə, ziyafətə özəl və təbii ki, podiumun olmazsa olmazı Kübar xanım xatın üzü nurlu analarımız üçün də burada liniyalar yer alıb. Ölçülərə gəldikdə isə 42-50, 50-56, 58-60 ölçü aralığına istədiyiniz libası seçim edərək tapa biləcəksiniz zövqünüzə, istəyinizə uyğun. Axşamlar üçün, gecələr üçün, ziyafətlər üçün burada yer alıb libaslar, dəstlər. Və burada da bizim ən sevilən podiumun fevral ayında yeni kolleksiya gəldi və hər kəs bütün xanımlar tərəfindən çox sevildi. Artıq hit favori modellərimiz var bunların içində. Özünüzü tapa bilərsiniz. Onun üçün mütləq yolunuzu bizdən salın.